günə doğru ilə başlayanlar, diqqətiniz bizdə olsun. Vağzal sədaları altında özünə toy etməyi arzu edən gənclər, toyunuz sizə neçəyə başa gələcək, biz deyəcəyik. Havaların soyuması tikinti materiallarının qiymətinə necə təsir edib, biz sizə deyəcəyik. Onlar öz zərif əlləri ilə bir incəsənət nümunəsi yaradırlar. Söhbət Azərbaycanın qədim incəsənət növü sayılan xalçaçılığından gedir. Bütün bunlar həmişəki vaxtda günə doğru da. Bizə baxın ki, hadisələrin inkişafından xəbəriniz olsun.